Hörmətli izləyicilərim, sizlərin hər birinizə salamlayıram. Və bugün məni müşahidə edən Sintizator ifadəsi səyyah qardaşımıza çox sağ ol deyirəm, var ol deyirəm, təşəkkürümü edirəm. Sənətinə və şəxsiyyətinə böyük hörmətim olan Sənəm xanım Səvayelin gözəl bir şeirini sizlərə ərmağan edirəm. Bu şeirin çox pərəstişkarı var. İstər efirlərdə, istər toy şənliklərində hər zaman bu şeiri deyəndə böyük bir alqış qazanmışam. Xüsusən də bu şeirin bir pərəstişkarını xüsusi vurğulamaq istəyərdim. Ağcabədi rayonun Kütlər kəndindən atam oğlan müəllim bu şeiri o qədər sevir ki, hər toy şənliklərində şəxsən sifariş verir bu şeiri mən səsləndirəm. Elə atam oğlan müəllim başda olmaqla bu şeiri sevərlərin şərəfinə səsləndirirəm. Və bütün türk dünyasının tarixi şəxsiyyətlərinə həsr olunubdur bu şeir. Qadınlara həsr olunubdur bu şeir. Kiri öz qanında boğanda Tomris, bilindi qana qan alan qadındır. Bərdəli Nüşabə İskəndər şahı susturub dedi ki, aslan qadındır. Peyğəmbər doğuran alim yetirən, haq yoldan dönəni haqqa gətirən, sinəsində şəhid qanı gəzdirən, igidlər anası olan qadındır. Burlaq Qazan xanın sadiq sirdaşı, Nigar Koroğlunun döyüş yoldaşı, Həcər qaçaqların qadın qardaşı, Qorqudun sazında dastan qadındır. Sara tədbir töktü hər çətin işə, Natavan sözü ilə sağdı həmişə, Qanından qorxmayıb girdi döyüşə, İgid ərəb zəngi Reyhan qadındır. Məhsəti Gəncəvi Gəncə elində, Rübayı söylədi rübab əlində, Aşıq pəri sazlan elin dinində. Aşıq pəri sazlan elin dinində, Qıfıl bənd söyləyən ozan qadındır. Səvayir, yazmaqla qurtaran deyil. Səbail, yazmaqla qurtaran deyil, yetər ki qadının qüdrətini bil. Hörmətlə qadının önündə əyil. Ana, bacı, övlad, cana, qadındır. Ana, bacı, övlad, canan qadındır. Mən bütün anaların şərəfinə səsləndirdim bu şiiri. Allah analara dəyməsin.